Dəyərli izləyicilər, hər vaxtınız xeyir. Xəbərlər bugün YouTube kanalından hər birinizi salamlayıram. Videomuzu maksimum bəyənib kanala abunə olun. Zərdabda müəllim vəfat edib. Milli Az Editor Aza istinadən xəbər verir ki, Zərdab şəhər üç saylı tam orta məktəbin tarix müəllimi olan Zamid Abdüləziz oğlu Xəlilov bugün vəfat edib. Onun uzun sürən xəstəlikdən dünyasını dəyişdiyi bildirilir. Qeyd edək ki, mərhumun üç övladı var.